Qarabağın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olan əsgərlərimizdən biri də 25 yaşlı Zaur Dövlətovdur. Müharibə başlayanda Zaur Türkiyədəki otellərdən birində işləyir. O, vətən savaşının başladığını eşidəndə iş yoldaşları ilə halallaşıb və Azərbaycana qayıdıb, könüllü cəbhəyə gedib. Zaur oktyabrın 5-də cəbhəyə yollanır və noyabrın 9-da Şuşa ətrafında gedən döyüşlərdə yaralanır. Onun yaralanması saatlar sonra hərbi əməliyyatların dayandırılması haqda razılaşma əldə olunur. Amma təəssüf ki, Zaurun yarası ağır olduğundan həkimlər onu xilas edə bilmirlər. Noyabrın 12-sində şəhidlik zirvəsinə ucalır Zaur. Zaur Dövlətov ölümündən sonra vətən uğrunda cəsur döyüşçü və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunur və onu da qeyd etmək istəyirəm ki, Zaur Dövlətovun qeyd etdiyimiz kimi o Türkiyədə işləyirdi. Qəhrəmanlığından məhz Türk mətbuatı da geniş yazılar dərc edib, televiziya kanalları xəbər hazırlayıblar. Yani onun bir gündə, iki gündə əmələ gələn bir şey deyil, onun həvəs yoxu, bir sevgisi. Onun körpəliyindən biz Rusiyada yaşamışıq. O bayrağa sevgisi onun o məktəbdə görsənirdi. Yəni, mümkünsə deyə bilərəm, məsələn, sən, bizdə o vaxt şagirdlərdə bayraq yox idi qalstuklarda. O isə birbirisinə onu tikdirmişdi, Azərbaycan bayrağını ördürmüşdü. Onu orada giyirdi məktəbə, 5-ci sinifdə. Mən hər bir şey yuxumda görmüşdüm. Hətta bir dəfə mən yuxuda dedi ki, gəlmişdi oradan. Hələ görürəm ki, əskər paltarımda gəlir. Amma gedir, cimir, gəlir, görürəm, hər kəslə görüşüb gedəndə, hər kəslə görüşür, sonra mən görüşmək istəyəndə mən qulağıma nəsə dedi, sonra bir əli çinimdə, bir əli də yuxarıya qaldırdı ki, inşallah. İnşallah dedi. Onun elə bir könül yazdırmağının təkcə mənim xəbərim var idi ailədə, evdəkilərin xəbəri yox idi. Çünki düzdür, evdəkilər narazı çıxmazdı, amma ürəkləri biraz şey olardı. Yəni, heç olmasa ən az mən də dəstək olaraq ona dedim ki, bəs ged, amma özü fikir ver. Yəni, düzdür, hamını fikirləş, amma özü də fikirləş. O da mənə bir söz dedi, lap fikirləşsən ki, mən getməyim, deyir, mən getməsəm. Başqası getməsə, kim gedəcək? Allah eləməsin, mənim anamı, mənim atamı kim qoruyacaq?